Dövlət Təhlükəsizliyi Xidmətinin keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində qaçaq yolla İrandan Azərbaycana gətirilən küllü miqdarda narkotik vasitələrin, psixotrop və güclü təsir edən maddələrin ölkə ərazisində qanunsuz dövriyyəsinin qarşısı alınıb. Azərbaycan vətəndaşları Vüqar Hümbətov və Elnur Əliyevin satış məqsədi ilə qanunsuz əldə etdikləri küllü miqdarda narkotik vasitələr 19 kg 736 qram heroin, 10 kg-dan artıq tiryək, 3 kg 788 qram qurudulmuş marixuana, 104 qram metadon, psixotrop maddə olan 19 kg 786 qram metamfetamin və 75 qram güclü təsir edən maddə preqabalin onlardan aşkar edilərək götürülüb. Faktla bağlı Dövlət Təhlükəsizliyi Xidmətində Cinayət Məcəlləsinin qabaqcadan əlbir olan bir qrup şəxs tərəfindən narkotik vasitə və psixotrop maddələrin qaçaqmalçılığı, satış məqsədi ilə qanunsuz olaraq küllü miqdarda narkotik vasitə və psixotrop maddələri əldə etmə, saxlama, daşıma, satma və güclü təsir edən və ya zəhərli maddələrin qanunsuz dövriyyəsi maddələri ilə cinayət işi başlanıb. Vüqar Hümbətov və Elnur Əliyev təqsirləndirilən şəxs qismində cəlb olunaraq, barələrində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Hazırda istintaq əməliyyat tədbirləri davam etdirilir.